Azərbaycan Milli Elmlər Akademiyasının Rəyasət Heyətinin növbəti iclası keçirilib. İclasa giriş sözü ilə Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəyli açaraq tədbirin gündəliyi barədə məlumat verib. İclasda müzakirəyə çıxarılan ilk məsələ 2025-ci ilin Nobel mükafatı və laureatları, dünya elminin prioritetləri və Azərbaycan elminin vəzifələri haqqında olub. Məsələ ilə bağlı çıxış edən akademik İsa Həbibbəyli bildirib ki, hər il Nobel mükafatlarının nəticələri açıqlandıqdan sonra ənənəvi olaraq bununla bağlı Azərbaycan Milli Elmlər Akademiyasının Rəyasət Heyətinin iclasında məruzələr dinlənilir, dünya elminin prioritetlərinə dair müzakirələr aparılır, Azərbaycan elminin dünya elmindəki mövqeyinin inkişaf tendensiyası qiymətləndirilir. Sonra Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti akademik Dilgəm Tağıyev 2025-ci ilin Nobel mükafatı və laureatları, dünya elminin prioritetləri və Azərbaycan elminin vəzifələri mövzusunda məruzəsini təqdim edib. Akademik bildirib ki, Nobel mükafatına namizədlər İsveç və Norveç akademiyaları, Nobel komitələri, Nobel mükafatçıları və akademiyanın məsləhət bildiyi alimlər tərəfindən irəli sürülür. O qeyd edib ki, bugünə kimi ən çox Nobel mükafatı alan ölkələr Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Almaniya, Fransa, İsveç olub və cəmi 1020 laureatdan 66-sı qadındır. Akademik Dilgəm Tağıyev müsəlman ölkələrinin Nobel mükafatçıları, Nobel mükafatını ala bilməyən məşhur alimlər, yazıçılar mükafatla bağlı bəzi problemlər və çətinliklər barədə də danışıb. Məruzədə o cümlədən qeyd olunub ki, bugün süni intellekt, kvant hesablamaları, ekoloji həll texnologiyaları, yaşıl energetika, karbonun udulma texnologiyaları, yeni materiallar və nanotexnologiyalar, yaşıl texnologiyalar və sənaye texnologiyaları dünya elminin əsas prioritetləridir. Məruzə dinlənildikdən sonra müzakirələr aparılıb, Rəyasət Heyəti tərəfindən müvafiq qərar qəbul olunub. Sonra iclasda bir sıra elmi təşkilatı məsələləri müzakirə edilib. Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti akademik Rasim Əliquliyev Niderlandın paytaxtı Amsterdam şəhərində Giant Assosiasiyasının 37-ci Baş Assambleyasının və Giant şəbəkə infrastrukturunun perspektivlərinə həsr olunmuş iclaslarda iştirakı haqqında məlumat verib. Qeyd edib ki, Baş Assambleyanın iclasında Giant Assosiasiyasının fəaliyyəti ilə bağlı yeniliklər, Avropanın elm və təhsil şəbəkəsinin inkişafında strateji əhəmiyyətinə dair müzakirələr aparılıb. Məlumat dinlənildikdən sonra Rəyasət Heyəti tərəfindən müvafiq qərar qəbul edilib. Həmçinin iclasda akademik Validə Əlizadənin 80, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü İbrahim Cəfərovun 70 illik yubileyləri haqqında qərarlar qəbul edilib. Sonra iclasda AMİA'nın 80 illik yubiley tədbirləri çərçivəsində elan olunmuş humanitar və ictimai elmlər sayəsində süni intellekt və rəqəmsal texnologiyalardan istifadə imkanları mövzusunda gənc tədqiqatçıların məqalə müsabiqəsinin qalibləri təltif olunublar. Bundan əlavə, Elm və Təhsil Şöbəsinin müdürü, filologiya elmləri doktoru Sərxan Xavəri 2025-ci il üçün AMİA'da doktoranturaya qəbulu nəticələri haqqında məlumat verib. Daha sonra 2025-ci il üçün AMİA'da fəlsəfə doktoru hazırlığı üzrə doktoranturaya qəbul edilmiş doktorantların dissertasiya mövzuları müzakirə edilib. Akademik İsa Həbibbəyli qeyd edib ki, bu il qəbul olmuş doktorantların mövzularının mütləq əksəriyyəti günümüzün aktual mövzuları olan süni intellekt, rəqəmsal inkişaf, etnolingvistikaya həsr olunub və müasir dünya elminin çağırışları ilə səsləşir. Sonra geniş müzakirələr aparılıb, bir sıra dissertasiyaların adlarında düzəlişlər edilərək mövzular və elmi rəhbərlər təsdiq olunublar. Leydi Namiq qızı, Ziya Xudiyev, Fərid Əşimov, Elm TV.